Ramin bəy, bir zamanlar siz ümumiyyətlə fövqəladə bəşər gücləri inkar edirdiniz və konkret desək, Allahın varlığını qəbul etmirdiniz, yəni Lori dildə deyək. Amma bizim artıq müşahidələrimizdən belə görünür ki, siz bütün keçmiş fikirlərinizi inkar edirsiniz və həqiqətən də fövqəladə bəşər bir gücün olduğunu artıq təsdiq edirsiniz. Yəni, niyə təsdiq deyirəm? Siz də bir elm adamısınız, yəni sizin də dediklərinizdə müəyyən qədər argumentlər, faktlar var. İstəyirəm, bu barədə geniş fikirlərinizi bildirəsiniz. Təşəkkür edirəm. Onu qeyd edirəm ki, mən 95-ci ildə yəni fəlsəfə məzun olmuşam. O vaxtdan bəri bizə həmişə dialektik materializm adlı elm öyrədildi. Yəni əslində bu elm deyildi. Dialektik materializm bir fəlsəfi dünya görüşüdür. Yəni ki, çox vaxt qeyd edirlər ki, materializm elmdir, ancaq bu fəlsəfi dünya görüşüdür. Yəni idealizm və materializm. Qaldı mənim fikirlərimə. Mən 20 ildir, 25 ildir yəni dini bəzi qurallarını sorğulamaqla, yəni zehnin əqlin məsələsini ortaya atmaqla bəzi suallar var idi ki, onları istəyirdim ki, bir yekunluq gətirəm. Daha doğrusu, elmi ateizm bilsiniz də, hər cür fövqəladə təbii qüvvələri, yəni təbiətin fövqündə olan qüvvələri inkar edən dünya görüşü sistemdir, yəni elm deyildir. Və mən dini sorğulayarsam, bəzi yaşadıqlarım və həyatda gördüklərim bəzi məqamlar oldu ki, onlar məndə müəyyən irrasionallıq yaratdı. Yəni, ondan sonra mən başladım irrasional təfəkkürü araşdırmağa və bu barədə də hətta bu yazılarımı Almaniyada göndərdim. Oradan mənə müsbət cavab gəldi. İnşallah indi mən yəqin ki, yaxın günlərdə Almaniya səfər edəcəm. Burada öz deməli, elmi işimi davam etdirəcəm. Deməli, mən konkret olaraq mövzuya gəlmək istəyirəm ki, məndə bu necə baş verdi? Bu vaxta qədər həmişə düşünürdü ki, zehinlə hər şeyi araşdırmaq olar və mən də bu yoldan, bu zehindən dolayı yola çıxaraq öz zehnimin gücü ilə həqiqəti axtarmağa başladım. Lakin həqiqət yolunda başa düşdüm ki, bəzən zehni biz tabua çevirməklə, yəni zehin özü bizə əngəl olaraq o bir ramka kimi çərçivədən çıxa bilmirik. Və insan kənarda hər şeyi axtardıqca sanki həmin axtardığı şeyin əsrinə çevrilir. Bu vaxta qədər biz elə bilirik ki, şuur bizə azadlıq verib, sonradan mən aydın oldu ki, biz şuurumuzla azad deyilirik, əslində şuurumuzun əsarəti altındayıq. Və bu araşdırmalardan belə bir şeylər məlum oldu ki, mənim özüm üçün həqiqəti axtarmaq yox, həqiqəti yaşamaq lazımdır. Çünki həqiqət sənin gözünün qabağındadır. Yəni sən nəyi axtarsan ki, hər şey sənin özündə olduğu təqdirdə sən nəyi axtarsan. Və bu zaman mən bəzi meditasiyalarla, yoga ilə məşğul olmağa başladım və dində də var, İslamda da var, bəsirət göz deyirlər, yoga sistemində çakralar deyirlər, qəlb göz deyirlər. Buna əlbəttə elmdə deyirlər ki, zehin beyində yerləşir, qəlbdə deyildir. Amma bu fiziksel bir prosesdir. Yəni fizika öhdəsində elə bir şeylər vardır ki, yəni mən ona görə vardır deyirəm ki, bunu yəni gördüyümə görə deyirəm. Məsələn, görürsünüz ki, dinlərdə deyirlər ki, mən Allaha inanıram və yaxud da ki, ateistlər də deyir ki, mən Allaha inanmıram. Ancaq inanıb inanmamaq işçilər saxtaşarlıqdır. Yəni sən görmədiyin şeyə necə inanasan ki, gələ bilsən bir şeyi görəsən, deyəsən ki, əmin olasan. Mənim dediyim məsələdən bu məsələlər aydın olur ki, hətta Budda da, İsa peyğəmbər də, Məhəmməd peyğəmbər, Zərdüş də onlar mağaraya ona görə çəkilirdilər ki, həyatın bütün o material dünyasından qırağa dururdular və onlar haqqı görürdülər. Ramin, bir sözü burada kəsirəm. Siz hər zaman ümumiyyətlə verilişlərdə dindarlarla, ilahiyyatçılarla belə bir argument ortaya qoyurdunuz ki, Allah varsa varlığını sübut edin. Yaxşı, indi siz necə sübut edə bilərsiniz ki, belə bir güc var? Onu deyim. Yəni bu həqiqət bir fərdi məsələdir. Həqiqət nə qədər obyektiv olsa da o sənin fərdi idrakının süzgəcindən keçəcəkdir. Ona görə sən bunu eləmək üçün bütün zehni ilə yox, zehni kənara qoymalısan. Zehni kənara qoyanda sən orada həqiqətin özünü görürsən. Yox, əgər düşünüb düşüncədən söhbət gedirsə, zehindən orada istifadə olunmalıdır. Olunmalı deyil, xeyr. Düşüncəni kənara qoymalı. Çünki düşüncə İnsan həyatda yaşamaq üçün düşüncələri vardır. Düşüncələr də səni eqoizmə gətirib çıxarır. Sən axtarışda olarsan, düşüncələr sənə mane olur. Və anlayarsan ki, düşüncələr sənə bildiyin təqdirdə sənə izah edir. Axı düşüncə məlumatı sənin məhduddur. O məhdud şeylə sən sonsuzluğu dərk edə bilmirsən. İndi hər kəsin filosof tanıdığı Ramin Musayev artıq dindarlarla eyni nöqtəyə vurur. Belə düşünmək olar? Yox, belə deməzdim. Yəni heç bir filosofu mən dinə gətirmək istəmədim. Din bəlkə də biraz dindar sözündə dar sözü var. Yəni dar işçi demək əslində. Yəni mən o qədər özümü qısıtlayıb dindar, yəni belə dar çərçivəyə salmaq istəməzdim. Yəni tarixə baxsınız, Aristoteldən tutub Platon, Hegel, bunlar hamısı mütləq ideya, mütləq şura ideyaya inanıblar. Mənim fikrimcə vicdan, əxlaq kosmik şuurdan gəlir.
kainatda bir kosmik şuur var. Biz də onun məhsuluyuq. Əgər əvvəllər həmişə dindarlar deyir ki, əxlaq tanrıdan gəlir. Biz də deyirik ki, yox bu bəşəridir. Dinlərdən də əvvəl əxlaq olub. Sonradan anladım ki, bu bəşəriyyətdə olan əxlaq bilirsiniz hardan gəlir? Bir müdrik insanı gördüyümüz zaman ona niyə müdrik deyirik? O bütün eqolardan kənar olanda o saf şuur, tanrısal şuur ortada olur. Və son sualımız, ateist olanda daha çox xoşbəxtlik anlayışı yaxınıdır yoxsa indi? Təbii ki, insan axtarışda olanda həmişə narahatçılıq olur. Bəzən deyir ki, insan narahatsansa yaşayırsan, ancaq yaşayırsan. Ancaq əgər mənim bir dənə sitatım vardı, deyirdim ki, atalarımız heç vaxt bizi xoşbəxt görmək üçün əlləşdirə vuruşdular, özləri də xoşbəxt olmadılar. Biz də əlləşdik, vuruşduq, xoşbəxtliyimizi itirdik ki, oğlumuz xoşbəxt olsun və oğlumuz da əlləşdi, vuruşdu və beləcə 5 nəsil arada bədbaxlar nəsli yetişdi. Hamı da gəlir xoşbəxtlik var. Ona görə mən deyirəm ki, oğlum, əgər mən sənə xoşbəxtliyi vermək üçün birinci növbədə özüm xoşbəxt olmalı. Yəni əgər xoşbəxtliyin nə olduğunu bilməmək üçün bilmədiyim üçün mən sənə necə xoşbəxtliyi verə bilərəm? Təşəkkür edirik.